9-10-13 şey, sabah açacak bir işleri, işleri daha doğrusu. Bizim yanvar ayından bize müracaat olmuş ama emeğe 456 manattan 432 manata salınacak. Biz onunla razılaşmadık. Sonra bizi hədələdilər ki, yani siz bununla razılaşıp işləməsiniz, işləməsiniz. Emeğe 456 manatdan 200 manat endirilir. Yani bu barədə bizə xəbərdarlıq olundu. Biz onunla razılaşmadık. Sonra bizi işdən azad elədilər. Biz də ki, hərəmiz ailə başçısıyıq, ailə saxlayırıq, yani iş yerimiz oradır. Hamımızı bir dəqiq işdən çıxardıblar. Hal-hazırda işsizik. Əmək və halini... Biz də yazmamışıq ki, işdən azad olundu. Səhər işə getdi, aprel ayının 15-i. Bizi işə bıraxmadılar ki, biz xəbərdarlıq ki, bunlar işə bizdən xəbərsiz, yəni işdən çıxardıblar, 2 aylıq pulumuzu da vurublar, gecənə vurublar. Yəni başqa vaxt lazım olan adam üçün deyirsən ki, əmək kitabçasını göndər, sabahdan götürüm, göndərmirlər. Bizim əmək kitabçamızı gecənə poçta göndərdilər. Nazirliyə şikayətləri. Əmək və əhalinin müdafiəsi nazirliyinə şikayət eləmişik. Yəni bizim işimizə baxmayıblar, oradan göndəriblər Qubar ayının 13 sayı regionaliyaya. Orada bizi 3-4 dəfə çağırdılar, yəni boş-boş vəədlər verirlər. Yəni səbanın tərəfini saxlayırlar, yəni fəhlələrin tərəfini, hüquqların qorumurlar. Yəni heç bir köməkliklər olunmadı bizə, yəni hal-hazırda işsizdir.